Salam mənim əziz YouTube izləyicilərim. Bir həftə sonu, daha bir həftə sonundayım. Nə edirəm? Məncə dünyanın ən gözəl işini görürəm, gəzirəm. Meşəlik, daha doğrusu meşəlik deyil indi. Meşəliyə doğru da girəcəm. Qəribə bir hava var, ona görə mən də bir qəribə giymişəm. Yəni belə göründü, görünmədi bilmirəm. Yəni üstdən polivər, altdan şortik giymişəm. Niyə? Çünki hava qəribədir. Yəni polivər geyiləcək qədər polivər geyiləcək qədər soyuq və şort geyiləcək qədər istidir. Bütün günündə yağış yağıb zəhləmimizi töküb. Zəhləmimizi töküb, bəhsində yağış gözəldir. Çünki Rosmarin adlı bir nə gözəl atlar var orada. Geçin ki. Rosmarin adlı bir bitkim yanmışdı və həmin bitkini neynəmişəm? Yağışın altına qoymuşam. İndi biraz qaranlıqda gözləyin. Çöləcək birazdan. Qəşəng. Həmin bitkini neçə gündür, 2 günü yağış altındadır. Düzdür, ümid azdır. Amma deyirlər ki, yəni 1%-dir. Amma Allahdan ümid kəsilməz. Ümid edirəm ki, o bitki yenidən diriləcək. Özünə gələcək. Və mən də dedim, biraz gəzintiyə çıxım. Başaq. Buğda deyil də bu, bu. Belə bir Qarabaşaq olmalıdır səhvələ. Qarabaşaq deyirlər. Və çoxlu məkə buğda çölləri var. Əkiblər oxuyuram. Əslində ediləcək bir söhbət də yoxdur. Bu nəsə həftə maraqsız bir həftə idi. Ya da mən çox bəlkə də maraqlıdır. Türkan Hüseynovanın linç eləyim. Demək, Türkan Hüseynova xanım Twitterdə yazmışdı ki, Bakı tam yanılmışam, amma Bakı yaxşı şəhərdə sadəcə olaraq sizin pulunuz yoxdur, ya da ki, ailəniz çox pisdir. Yəni, Bakı əslində görə yaxşıdır, sadəcə pul olanlar üçün və rahat olan insanlar üçün Bakı gözəl şəhərdə deyil, mənim fikrimcə. Türkan xanımı linç eləmirəm, sadəcə öz fikrimi deyirəm. Mənə görə Bakı gözəl şəhər deyil, yəni, bəlkə də özüm bir olmuşam, gəzmişəm, Avropanı gəzmişəm. 15 şəhərdə, bəlkə daha çox şəhərdə olmuşam, 20 şəhərdə olmuşam. Və düzdür, bir şəhərdə olmaqla yaşamaq ayrıdır. Amma yenə də Bakı çirkin şəhərdir. Yəni, ən çirkin şəhər ola bilər. Yəni, dünyanın, məncə dünyanın, Bakı dünyanın ən çirkin şəhəri ola bilər. Yəni, heç bir memarisi yoxdur. Heç bir görünüşü yoxdur. Heç nə yerində deyil. Hər şey çox qarışıqdır. Və qarışıq şəhərdir. Qarışıq şəhərdən əlavə çox çirkin şəhərdir. Çünki memari cəhətdən də gözə xoş gələcək heç bir şey yoxdur. Bundan əlavə pulun olsa, belə mən bu dəfə, məsələn, bu dəfə səfər eləndə pulum da var idi, amma yenə də çirkin şəhər idi. Gözümə çox çirkin. Getmək istədim. Yəni, tez bir zamanda öz evimə qayıtmaq istədim o şəhərdən. Yəni, belə, əslində, belə şəhər, yəni, düzdür, əslində, mən özümdə ev baz biriyəm, evi xoş deyən biriyəm, amma yenə də tez bir zamanda əslində, getdiyim şəhərlərdən qayıtmaq istəməmək kimi bir bura otluqdur, görsün, getmək olar da yalıq, olar. Getdiyim şəhərlərdən qayıtmaq istəməmək kimi bir xasiyyətim var, amma, yəni, yalvardım ki, çıxın gedim bu Bakı adlanan bu yerdən. Belə, bundan əlavə, Bakıda adam özünü həm də narahat, həddən artıq narahat hiss eləyir və
mən həqiqətən özümü çox narahat hiss edirəm. Yəni Bakıdan sana dua edirəm rəsmən ki, ha şükür çıxa bildim bu şəhərdən belə bir yerdə. Və əyləncə baxımından da əslində yaxşı əyləncəli ola bilər. İçində və dediyim kimi Luna Park adlanan ərazidə bu uşaqlar üçün olan Luna Park adlanan ərazidə keçənlərdə bir elektro müzik yəni konsertimi deyim, diskotekasını deyim, elə bir şey təşkil eləmişdilər. O, bu xoradır. Elə bir şey təşkil eləmişdilər və və mən orada yəni, həqiqətən gözəl idi. Amma keçən dəfə xəbər çıxdı ki, bəs polisə gəlib deyib ki, burada cəmaatı narahat edirsiniz, səs salırsınız, bəs cəmaat şikayətçidir. Fuck! Niyə deyə yəni? Çünki o ərazi elə bir yerdir ki, orada məncə yəni inkir-minkir var da ancaq yəni ora unudulmuş bir ərazidir, yaddan çıxmış bir ərazidir, heç kim yoxdur. Orada harda yaşayış var, o da mənə çatmadı. Hətta yaşayış olsa belə, ora bir açıq ərazidir, orada bir partinin olması yetərincə normal bir şeydir. Niyə də orada o qadağa olsun anlamış deyiləm. Yəni buna görə də Bakı çirkin şəhərdir və yaxud da ki, 3-4 dəfə klublarda da olub ki, gəlib deyiblər ki, polis sizə şikayət edir, bəs bağlayın. Keçən dəfə də, mən Twitter də yazdılar ki, bəs bu Avropada da var, harada da var, Amerikada da var, yoxdur. Və yaxud da o ana da belədir ki, həftə sonu zaten sənə heç kim heç nə deyənməz. Sən hön parti eləyəndə belə sən bütün qonşulara yazıb məlumat verirsən ki, mən bəs evdə parti eləyəcəm və biraz səs-küy ola bilər. Hətta siz də dəvətlisiniz bu partiyə. Amma yəni xahiş edirik ki, imkan verin, yaşayaq. Və buna görə də heç kim sənə heç nə deyə bilməyir. Çünki hətta yüksək səs olsa və polisə məlumat versə bilərsən, gələn polisə deyirsən ki, bəs mən hər kəsə xəbər vermişəm, hər kəsi məlumatlandırmışam belə bir şeyin olacağından və polis də sənə heç nə deməyəcək. Belə, yəni Bakı çirkin şəhərdir. İyrənc şəhərdir. İyrənc deyil, amma çirkin şəhərdir. Yaşanılacaq şəhər deyil. Yaşanılacaq şəhər olsa, mən yaşayaram da. Özümə bu qədər düşkün adamam. Deyirsiniz ki, mən yaşamayayım orada. Deyil yəni. Belə. İnsanlar əylənir. İnsanlar istirad. Belə insanlar. Alo, Zeyrus. Alo. Xeyrim gəzdim. Amma hələ gəzim yenidə başlamışam. Çünki burada bir belə gedib məşələ girəcəm. Birinci məsələ bu, ikinci məsələ nə var? Ha, hər kəs qocaldığı yəni app vasitəsilə hər bir app, face app vasitəsilə öz şəklini qoyur və onun qocalanda necə olacağına baxır və onu paylaşırlar, zəhləm bizi əsas səbəb. Düzdür, insanlar hər kəs öz istədiyini eləyə bilər. Hər kəs azaddır, hər kəs xoşbəxt yaşaya bilər. Ancaq imkan verin, biz də yaşayaq, biz də xoşbəxt olaq. Çünki siz bunu artıq bir dəfə eləmişsiniz. Siz bunu, səhv eləmişsiniz, 2 il mi öncə yoxsa? Düzdür, məncə bu app digər appdən daha yaxşıdır. Yaxşı hazırlanıb, mənim fikrimcə. Çünki
birinci əpdə, yəni sadəcə çox belə buruşdururdular üzləri. Amma bu əp daha sanki daha reallığa yaxın ola bilər. Və yaxud da daha reallığa yaxındır. Düzdür, biz hələ bilmirik kim qocalanda necə olacaq. Amma bizim qarşılaşdırmaq imkanımız olacaq. Görmək imkanımız olacaq ki, və yaxud da ki, bəlkə də gələcəkdə daha yaxşı bir şey düzəldə bilərlər. Yəqin ki, dünyadan gözəl şeydir ağac, meşəlik. Yəni dünyanın var olması üçün və yaxud da dünya nizama salınarkən təbiət özünü nizama salınarkən, özü özünü nizama salınarkən və yaxud da ki, yəni Allah bu dünyanı yaradarkən belə çox gözəl düşünülmüş bir şeydir bu ağac deyə düşünürəm. Oturulacaq haldadır. Əslində, hə, oturulacaq haldadır, amma təzək deyə niyə oturaq ki? Çünki bugün 2 gündür yağış yağır, dayanmadan yağış yağıb. Ona görə də hələ deyir, biraz belə nəmiş şənlik, sudur deyə yoxladım. Hə, yəni qoca, bir də ki, Şəkidə ağacın bir budağı aşıb, xeynən 19 yaralı var. Keçmiş olsun deyək, nə deyək. Başı çirkin şəhərində deyəndə belə bir söhbət də var orada. Yəni, düzdür, dünyada heç kiməsindən sığortalanmayıb. Yəni, burada da belə hər yan, hər şey ola bilər. Amma Bakıda bu risk daha çoxdur. Məsəl üçün, sən daha çox təhlükədəsən. Mən dədim, belə, mən işə piyada gedib gəlirəm. Təxminən bir 20 dəqiqəlik yoldu və hər dəfə gedib gələndə mənim bir necə deyim, başıma bir kaset qoyuram və o kasetə baxa-baxa gedirəm. Bu bax və o kasetə baxa-baxa gedirəm və bu kasetlər son 6 aydır, 7 aydır. Bu mənim gördüyüm ən böyük ilbiz ola bilər. Görürsünüz? Yoxsa? Görürsünüz. İlbiz müəllimdir. Yağış yağıb, qabığını artıq atıb. Yağış yağıb deyəcə çıxıb. Gəlsin özü üçün İlbiz müəllim. Həm. Və 3 para büzən. Hə, ağlıma bir kaset qoyuram və ona baxa-baxa gedirəm və bu son zamanlar nədir? Bakının yaşıllaşdırılmasıdır. Bakını necə yaşıllaşdırmaq olar? Haralara park salmaq olar deyə xeyləm düşünürəm. Yerlər hazırlayıram. Deməli, birincisi Savetski deyəm, onu sökdülər. Əslində mən həqiqətən deməli bu dəfə yəni, Orxan Əzim belə deyim, o bütün Sovetskinin şəkillərini çəkib. 25 min mi dedi, 26 min mi dedi şəkil var yəni. Onun yəni sırf Sovetskinin qapları adlı şəkilləri var. Yəni Sovetskidəki bütün qapları çəkib. Belə bir işi var. Ona görə də o Sovetskinin necə deyək, ovucun içi kimi gəzir və mən tanıyır daha doğrusu və mən çox gəzməmişəm deyə bilmirdim. Ona görə də Orxan Əzimlə gəzmək sökülməyən yerləri, amma hal-hazırda plana düşən, sökülməsi gözlənilən yerləri gəzdim biraz. Və
3-4 dənə mənə maraqlı bina göstərdi. Məsələn, Cəlil Məmməd Rzanın köhnə ev muzeyini, yaşadığı evi göstərdi. Ondan sonra 1800-cü illərdə aid bir bina ilə məni tanış elədi və baxırsan ki, binanın içində çox gözəl rəsm əsərləri var. Yəni, maraqlı əsərlər var içində. Və yəni, deməyim odur ki, bundan sonra hər hansı bir yerə gedəndə iki şeyə fikir vermək lazımdır. Əsas, birincisi, əgər söktüyünüz yerdə hər hansı bir, yəni oradakı insanlara razı salmaq lazımdır. Və həmin insanların yetərincə növbəti dəfə öz çünki sənin artıq indiyənə qədər qurduqları hər şeyi dağıdırsan və ona görə də onun quracağı bir şeyi bir şey qurmaq üçün ona yetərincə pul vermək lazımdır. Vəsait vermək lazımdır. Buna fikir vermək lazımdır məncə. Çünki yəni insanları pis vəziyyətə salmaq olmaz. İkincisi isə məsələn Sovetskidə hələ də bu imkan var. Əgər ora böyük bir park olacaqsa, böyük bir meşəlik olacaqsa, oradakı tarixi binalardan heç olmasa 6-7-sini saxlamaq, yenidən restorasiya edib, yenidən quraşdırıb saxlamaq olar. Çünki bu turistik açıdan, turistik baxımdan bir fikirdir. Çünki gələcəkdə insanlar gəlsin və sən onun qabağında bir stand qoyursan və həmin standdə yazırsan ki, burada nə baş verib? Bu nəsəncilin binasıdır, nə vaxt restorasiya olunub falan, məlumat, kiçik bir məlumat, Azərbaycanca və İngilizcə. Çünki yəni, mən özüm də bilmirdim, özüm də tanış oldum oradakı bəzi binalarla. Hə, keçən dəfə də yenə kasedi qoymuşam, söküləcək yerlər axtarıram və Şanxay küçəsi ağlıma gəldi və dedim ki, birinci Şanxay küçəsi çox təhlükəli yerdir və o mütləq sökülməlidir deyə bir qənaətə gəldim və yəni orada da park, yaxşı bir park salmaq olar deyə düşünürdüm. Yenə bugün Orxan Əzim paylaşdı ki, bəs Şanxay küçəsi sökməyə başlayıb, Şanxay məhəlləsini sökməyə başlayıblar. Yəni sözsüz ki, oradakı insanlar yenə razı salmaq, hər də tərəfdən razı salmaq və onun yerinə də deyirlə şəhərcik fikir də var, amma şəhərcikdənsə park daha yaxşıdır, park salmaqsa daha yaxşı olar. Park niyə yaxşıdır? Siz alla bir görüntüyə baxın. Düzdür, deyə bilərsiniz, siz sən kənd yerində qalsan kənddə, amma elə deyil, elə deyil. Bu Berlində də var, paytaxt Berlində də var, Münhendə də var. Bu parklar. Ona görə də Zeus gördünüzmü? Əgər insanların qaçmağa belə bir park olsa, birincisi havanın ümumi vəziyyəti daha yaxşılaşar və çikliliyi, havanın çikliliyi azalar. İnsanların, məsələn, son zamanlar ürək tutmaların sayı artıb. Yəni, səbəblərdən biri də budur. Buna əmin ola bilərsiniz ki, çünki hava çiklidir, nəfəs almağa yeri yoxdur. Məsələn, qəbirsanlıqları, Türkiyədə bu şey var, qəbirsanlıqlar da bir, yəni orada da bir, məncə, ağaclandırmaq lazımdır. Orada da bir xeylə ağac əkmək lazımdır, nə qədər mümkündürsə. Hə, növbəti söküləcək qurban yerim, yəni fikirləşdiyim yer Montindir. Cümriyyətimizi bərpa edəndən sonra oranı sökdürmək. Çünki görüntüsü çox pisdir, yəni yeni tikilən tədris terapevtik korpusdan baxan yeni tikilən tədris terapevtik korpusdan baxanda həqiqətən də çox
pis görünür. Ona görə də buranı da həll etmək lazımdır. Hə, başım ağrıyırdı. Mən baş ağrım keçdi. Sizlə söhbət elədim və söhbət elədim, gəzdim, elədim. Baş ağrım keçdi. Özünüzə yaxşı baxın. Salamat qalın. İdman eləyin, bol-bol idman eləyin, məşq eləyin. Qaçın. Az zərərli maddələrdən az istifadə eləyin. Ət yeməkdən, ət yemək vəhşilikdir. Əti tərk edin. Ağac əkin, ağacları qoruyun. Belə, hələlik.